Dərmanla abort necə edilir? Abortun sonsuzluğa səbəb olması mümkündür. Bunu digər həkimlər də dəfələrlə vurğulayıb danışıqlarında, yəni məlumatlar da bu barədə çoxdur. Nəyə görə abort sonsuzluğa səbəb olur? Bir qadında səbəb olmadısa digərində. Bu, orqanizmin sadəcə fərdi bir cavab reaksiyası ola bilər uşaqlıq boşluğunun qaşınmasına ki, hansısa qadında abort edilərkən ya aspirasiya, ya küretaj, həmin uşaqlıq boşluğu daxilində kobud bitişmələr əmələ gəlir. Yəni, o dərəcədə kobud ki, artıq o qadının endometriumu heç cürə bərpa edilə bilmir. O əməliyyatla normal, da müalicə alınmır da? Əməliyyat da çox vaxt uğursuz olur və çox çətinliklə onlar sonradan, yəni hamilə qala bilirlər uzun müalicələrdən və s. sonra. Yəni, daha çox abortdan sonra hamilə qala bilməmək endometriumda əmələ gələn o abort prosesində bitişmələrə görə bu səbəbdən olur və bəzən də elə qadının abort etdiyi hamiləlik sanki onun sonuncu hamiləliyi olur. Bunu hər aborta gələn qadına mən deyirəm ki, bu sizin sonuncu hamiləliyiniz ola bilər. Yaxşıca düşünün, yəni abort etməmişdən öncə. Qadının heç övladı yoxdursa, hamilə qalıb indi arzu olunmadan onu pozmaq istəyir, mütləq dərman abortuna üstünlük versinlər, medikamentoz abortuna üstünlük versinlər. Çünki medikamentoz abortun, yəni endometriuma zərəri demək olar ki, yoxdur. Demək olar ki, yoxdur. Yəni sadəcə həbdir, həb özü embrionun qopmasına səbəb olur. Yəni alətlə vakum aspirasiya, kanyulası heç nə ilə ora daxil olmuruq, zədələnmir endometrium uşaqlıq boşluğu və qadın rahat şəkildə sonradan hamilə qala bilir. Yəni, bu faktor yoxdur medikamentoz abortda. Ona görə ilk dəfə hamilə qalıb abort etmək istəyirlərsə, daha çox bu üsula üstünlük versinlər. Qəti şəkildə ev şəraitində yox, mütləq həkimə müraciət edir.